Geldiğinize göre teşekkür ederim. Siz bizi müntezem olarak ziyaret edirsiniz. Bu bizim emektaşlığımızın ve sizin ülkemize münasibetinizin çok yaxşı nümayişidir. Evvela söhbətimizə başlamazdan evvel mən İslam Əməkdaşlıq Təşkilatı və Azərbaycan arasında əməkdaşlığın inkişafına verdiyiniz müstəsna tövfiyyə görə sizi Azərbaycanın Dövlət Ordeni, Dostluq Ordeni ilə mükafatlandırmaq istəyirəm. Həmçinin fürsətdən istifadə edərək Azərbaycan və Ermənistan arasında münaqişənin həll olunması ilə bağlı Azərbaycana davamlı dəstəyinizə görə sizə minnətdarlığımı bildirmək istəyirəm. Bildiyiniz kimi, münaqişə bizim tərəfimizdən bir tərəfli qaydada həll olunub. 44 gün davam edən müharibə Azərbaycan torpaqlarının 30 il davam edən və 1 milyondan çox Azərbaycanlının istirabına, şəhər və kəndlərimizin tamamilə dağıdılmasına gətirib çıxaran işğalına son qoydu. İndi əcnəbi jurnalistlər və diplomatlar işğaldan azad edilmiş ərazilərə səfər edəndə, onlar görürlər ki, ermənilər hər şeyi dağıdıblar. Bütün şəhərlər, bütün kəndlər, tarixi və dini məkanlar, məscidlər, qəbristanlıqlar dağıdılıb. Bu, İslamofobiyanın, Azərbaycanofobiyanın, vandalizmin təzahürüdür. Çünki dəfələrlə dediyim kimi, bizim şəhərlərimiz 1-ci Qarabağ müharibəsi ərzində deyil, sonradan işğal dövründə dağıdılıb. Bu, bütün Azərbaycan və İslam irsini Azərbaycanın bu tarixi torpaqlarından silmək və həmin torpaqların mənşəyini dəyişdirmək üçün qəsdən yürüdülən siyasət idi. Mən bilirəm ki, səfirlər, Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə kontakt qrupunun üzvləri bu yaxınlarda işğaldan azad edilmiş ərazilərə səfər ediblər və bunu öz gözləri ilə görüblər. Onlar açıq bəyanatlar veriblər. Biz buna görə çox minnətdarıq və indi biz bütün dünyanın bunu görməyini, başa düşməyini istəyirik ki, bizim atdığımız addımlar haqq işidir, beynəlxalq hüquqa, BMT nizamnaməsinə, bizim özünü müdafiə hüququmuza və ədalətə əsaslanırdı. Biz ədaləti bərpa etdik. Təcavüzkar bizim torpaqlarımızdan qovuldu və indi bərpa vaxtıdır. Lakin bu vaxt aparacaq. Çünki əlbəttə ki, ən böyük problem minalardır. Müharibə bitəndən sonra bizdə artıq onlarla itki olub, o cümlədən minalardan ölənlər olub. Ermənistan bizə minaların xəritəsini verməyib. Bu, daha bir müharibə cinayətidir. Çünki bunu etmək onların borcudur. Lakin müharibənin artıq aylardır bitməsinə baxmayaraq, onlar Azərbaycanlılara qarşı bu siyasəti davam etdirirlər. Lakin biz lazım olan hər şeyi edəcəyik. Mina təmizləmə prosesi gedir. Biz artıq yenidən qurma işlərini planlaşdırırıq. Şəhərlərin, kəndlərin baş planları artıq hazırlanma prosesindədir. Və əlbəttə ki, biz İslam dünyasından olan qardaşlarımızın gəlib onların bizim tarixi irsimizə nə etdiklərini və yenidən qurma prosesini görmələrini istəyirik. Sözsüz ki, mən sizi gələcəkdə biz yenidən qurma prosesinə başlayandan sonra da görməyə şad olardım. Cənab Prezident, ilk olaraq məni və təmas qrupuna daxil olan ölkələrdən nümayəndə heyətini dəvət etdiyinizə və hadisələrin necə cərəyan etdiyini görmək imkanının
yaradılması üçün sizə təşəkkür etmək istəyirəm. Mən sizinlə olan şəxsi münasibətlərimizə böyük dəyər verirəm. Bu, hər zaman belə olub və belə də davam edəcək. Cənab Prezident, sizi təbrik etmək istəyirəm. Çünki hər dəfə Bakıya səfərə gəldikdə, hər tərəfdə yenilik və inkişafın şahidi oluram. Şəhər sonuncu dəfə gördüyümdən daha fərqli olur. Əminəm ki, bütün bu inkişafın, tərəqqinin və gərgin işin arxasında siz dayanmışsınız və bu, hər bir Azərbaycanlının istəyidir. Cənab Prezident, bu böyük qələbə münasibəti ilə sizi təbrik edirəm. Bu yalnız sizin deyil, bizim də qələbəmizdir və biz çox xoşbəxtik. Mən sizin liderliyinizi və səbr nümayiş etdirməyinizi təqdir edirəm. Siz 30 il ərzində torpaqların işğalı məsələsində təmkinlə davrandınız. Bunun başqa bir ölkədə ola biləcəyinə inanmıram. Sizin məsələniz haqq işi idi. Torpaqlar sizin idi. Beynəlxalq hüquq tərəfinizdə idi. İslam Əməkdaşlıq Təşkilatı yanınızda idi və onun qətnamələri sizi dəstəkləyirdi. Burada söhbət ölkənizin ərazisinin 20%-dən, Azərbaycanın böyük bir hissəsindən gedir. Allaha şükürlər olsun ki, sizin müdrikliyiniz və təmkinliliyiniz öz bəhrəsini verdi və məsələ müsbət həll olundu.